Axşamımız xeyir efirdə həftəyə baxış proqramıdır. Ötən həftə Azərbaycanla Qazaxıstan arasında əlaqələrin inkişafında daha bir addım atıldı. Qazaxıstanın prezidenti Kasım Cömart Tokayevin Azərbaycana dövlət səfəri 3 pilləlidir, 3 müxtəlif geosiyasi və iqtisadi müstəvidə əhəmiyyətə malikdir. İlk növbədə bu Azərbaycan-Qazaxıstan iki tərəfli münasibətlərdir. İkincisi, Türk Dövlətləri Təşkilatının iqtisadi və siyasi inteqrasiyası və geosiyasi orqanizm kimi institutlaşmasında əhəmiyyətə malikdir. Üçüncü istiqamət isə Azərbaycanla Qazaxıstanın əlaqələrinin qlobal əhəmiyyəti və təsiridir. Belə ki, hazırda Qırmızı Dənizdə Husilərin hücumları nəticəsində yaranmış vəziyyət qlobal ticarətə mənfi təsir edir və bu bir tərəfdən qlobal miqyasda inflyasiyanın artımına səbəb olur. O biri tərəfdən də ticarətin zəifləməsi Çində və başqa istehsalçılarda istehsalın aşağı enməsinə, son nəticədə isə investisiyaların azalması və işsizlik, sosial problemlərin yaranmasına səbəb olur. Odur ki, orta dəhlizin Avropa və Çin üçün əhəmiyyəti artmaqdadır. Bu barədə bir qədər sonra ətraflı danışacağıq. Hələlik isə iki tərəfli əlaqələrə dair məqamlardan danışaq. İlk dəfə olaraq Ali Dövlətlərarası Şuranın iclası keçirildi. Ali Dövlətlərarası Şura adətən iki tərəfli əlaqələrin geniş miqyaslı hədəfləri olduğunda yaradılır və dövlətin ən yüksək səviyyədə qərar tutan dövlətlərin instansiyalarının operativ koordinasiyası üçün işlək mexanizm rolunu oynayır. Artıq Qazaxıstan prezidentinin səfəri zamanı bu mexanizm işə salındı və ilk qərarı da imzalandı. Beləliklə, bu səfər zamanı prezidentlər səviyyəsində Ali Dövlətlərarası Şuranın qərarından tutmuş kiçik və orta sahibkarlıq sayəsində qarşılıqlı əlaqələrə qədər bütün səviyyələrə əhatə edən sənədlər imzalandı. Onların sırasında Qazaxıstan neftinin Azərbaycan ərazisindən tranzit edilən həcmlərinin mərhələli artırılması haqqında saziş, Azərbaycan İnvestisiya Holdingi və Samruq Kazina Səhmdar Cəmiyyəti arasında strateji tərəfdaşlıq sazişi, qeyd edək ki, bu şirkətin 66 milyard dollarlıq aktivi var. Mədəniyyət sahəsində 2024-25-ci illər üçün tədbirlər planı, kosmosun dinc məqsədlərlə tədqiq edilməsi və istifadəsi sahəsində anlaşma memorandumu, təhsil sahəsində əməkdaşlıq haqqında sazişə dəyişiklər edilməsi haqqında protokol, dəniz gəmilərinin heyətinin ixtisas diplomlarının qarşılıqlı tanınması haqqında saziş də var. Həm iki tərəfli əlaqələr, həm də beynəlxalq müstəvidə mühüm əhəmiyyətə malik olan anlaşma Qazaxıstan neftinin Azərbaycan ərazisindən tranzit edilən həcmlərinin mərhələli artırılması haqqında sazişdir. Bu, Qazaxıstan neftinin daha böyük həcmlərdə qərb bazarlarına çıxışını təmin edir. Qazaxıstan üçün təhlükəsizlik baxımından da əlverişlidir. Azərbaycan üçün isə iqtisadi əhəmiyyətlə yanaşı, siyasi strateji əhəmiyyət də kəsb edir. Belə ki, Qazaxıstan neftinin Azərbaycan ərazisindən daha böyük həcmlərdə nəqli ölkəmizin beynəlxalq geosiyasi və iqtisadi əhəmiyyətini artırır. Qarşılıqlı investisiyalar sayəsində strateji tərəfdaşlıq sazişi isə iqtisadi inteqrasiyanı çox ciddi mərhələyə qaldıra bilər. Belə ki, qarşılıqlı investisiyalar, birgə müəssisələr, siyasi inteqrasiyanın və vahid geosiyasi orqanizm kimi formalaşmanın çox möhkəm iqtisadi bazasını təşkil edir. Ən mühüm məsələ isə təbii ki, Xəzər üzərindən nəqliyyat əlaqələrinin o qədər inkişaf etdirilməsidir ki, iqtisadi əlaqələr maksimum rentabel olsun. İstər Qazaxıstan-Azərbaycan iqtisadi əlaqələrinin, istərsə də Çin və Avropa ilə iqtisadi ticarət əlaqələrinin rentabelliyinin səviyyəsi Azərbaycanla Qazaxıstanın Xəzər üzərindən iqtisadi əlaqələrin nə qədər müasirləşdirməsi və inkişaf etdirməsindən çox asılıdır. Odur ki, Azərbaycanla Qazaxıstan arasında nəqliyyat logistika müstəvisi çox böyük dövlətlərarası regional və hətta qlobal strateji iqtisadi əhəmiyyətə malikdir. İndi Xəzərdə nəqliyyatın səmərəlilik səviyyəsində nəinki iqtisadi əlaqələr, hətta çox ciddi geosiyasi layihələr də asılıdır. Что касается двусторонней повестки дня, сегодня в рамках
İki tərəfli gündəliyə gəldikdə bugün Ali Dövlətlər Arası Şuranın birinci iclası çərçivəsində qarşılıqlı fəaliyyətimizin müxtəlif aspektləri ətraflı müzakirə olunub. Qarşılıqlı iqtisadi ticari fəaliyyət sahəsi böyük inkişaf potensialına malikdir. Nəqliyyat tranzit məsələsi geniş müzakirə olunub. Biz Qazaxıstandan keçməklə Çin Xalq Respublikasından Azərbaycana qədər yol qət edən konteyner qatarının rəmzi qarşılanması mərasimində iştirak etmişik. Bu Transxəzər nəqliyyat dəhlizinin artıq real çevrilməsi, onun özlüyündə böyük dərəcədə regional əməkdaşlığın səviyyəsini müəyyən etməsinin rəmzlərindən biridir. Çünki qonşularla yaxşı münasibət olmadan tranzit ölkə olmaq mümkün deyil. Belə olan halda həm Qazaxıstan, həm də Azərbaycan bu istiqamətdə regional əməkdaşlığa, qonşularla münasibətlərin möhkəmləndirilməsinə sadiqliyini nümayiş etdirir. İkinci istiqamət daha bir pillə isə Türk Dövlətləri Təşkilatının təşkilat kimi формалашмасыдır. Наряду с этим также мы обсуждали другие вопросы. Biz həmçinin qarşılıqlı fəaliyyətin digər məsələlərini, o cümlədən beynəlxalq strukturlarda ilk növbədə BMT və Türk Dövlətləri Təşkilatında birgə fəaliyyətimizi müzakirə etdik. Türk Dövlətləri Təşkilatı çərçivəsində qarşılıqlı fəaliyyəti gələcəkdə də möhkəmləndirməyin zəruri olmasına dair vahid fikrə gəldik. Çünki bu təşkilat yaxın, dost, doğma ölkələri birləşdirir. Həmçinin böyük potensialı, ən başlıcası inkişaf potensialına malikdir. Qırmızı dənizdə yaranmış gərgin vəziyyət ticarət marşrutu üzərində təhlükələrin artması fonunda Qazaxıstan prezidentinin Azərbaycana dövlət səfəri həm də dünyaya bir ismarış idi ki, orta dəhliz mövcuddur və onun müasir infrastrukturu var və ən mühüm ismarıcısı ondan ibarət idi ki, Azərbaycan və Qazaxıstan paralel olaraq, əlbir çalışaraq orta dəhlizin daha da inkişaf etdirməkdə orta dəhlizi daha da inkişaf etdirməkdə qərarlıdırlar. Prezidentlərin Çinin Sian terminalından Bakının Abşeron stansiyasına konteyner qatarının gəlişi mərasimini video bağlantı ilə izləmələri dünyaya verilmiş əyani ismarıcdır ki, orta dəhliz fəaliyyətdədir. Həm təhlükəsizlik, siyasi sabitlik, həm də texniki baxımdan əlverişlidir. 61 konteynerdən ibarət qatar uzunluğu 7000 kilometr olan marşrutu, yəni Siyandakı, Çindəki Qazaxıstan terminalı terminalından Aqtau Abşeron stansiyasına dək məsafəni 11 günə qət edib. Multimodal daşıma zamanı konteynerlər Qazaxıstan limanında yenidən yüklənərək Xəzər dənizi ilə Bakı Beynəlxalq Dəniz Ticarət limanına, oradan isə Abşeron stansiyasına çatdırılıb. Orta dəhlizin inkişaf etdirilməsi və yeni güclərin cəlb edilməsi baxımından bu günlərdə Çində fəaliyyətə başlamış Qazaxıstanın nəqliyyat logistika mərkəzi marşrut üzrə yükdaşımaların həzminin əhəmiyyətli dərəcədə artırılmasına hədəflənib. İlkin razılaşmaya əsasən bu mərkəz vasitəsilə Azərbaycana ayda 10 konteyner qatarının yola salınması planlaşdırılır. Bununla yanaşı orta dəhlizin inkişafı üçün birbaşa istihlakçılara yönəlmiş rəqəmsal DTG platforması yaradılıb, Azərbaycan və Qazaxıstan dəmir yolları track and trace funksiyası vasitəsilə real vaxt rejimində marşrut boyunca yüklərin izlənməsi sisteminə inteqrasiya olunub. Vahid rəqəmsal ekosistemin yaradılması və inkişaf etdirilməsi orta dəhlizin şəffaflığını, cəlb ediciliyini getdikcə artırır. Çindən Bakıya qədər məsafəni 11 günə qət etmək yaxşı göstəricidir. Ayda 10 konteyner qatarının ötürülməsi də artıq dəhlizin yeni səviyyəyə çıxdığını göstərir. Təqib və izləmə isə çox ciddi şəffaflıq və təhlükəsizlik faktorudur. Prezidentlər dünyaya ismarışlarını həm video kadrlarla, real iş ilə, həm də bəyanatlarla çatdırdılar. Мы идём параллельным курсом и сегодня также в рамках дискуссии констатировали, что Biz paralel istiqamətlər üzrə irəliləyirik. Bugün diskusiyalar çərçivəsində qeyd edildi ki, Transxəzər nəqliyyat marşrutunu meydana, deyərdim ki, dünya nəqliyyat logistika spektrinə çıxaran indiki geosiyasi şərait möhkəm bazaya malikdir. Çünki həm Qazaxıstanda, həm də Azərbaycanda əvvəlki illərdə bu sahəyə böyük investisiyalar yatırılıb. Zəngin təbii ehtiyatlara malik olmağımıza baxmayaraq, biz nəqliyyat infrastrukturumuzun bugün beynəlxalq standartlara tam uyğun gəlməsinə çalışdıq və buna nail olduq. Həm Qazaxıstanda, həm də Azərbaycanda dəmir yolları, aeroportlar, avtomobil yolları, dəniz limanları daxil olmaqla 20 miqyaslı nəqliyyat layihələri
həyata keçirildi. Bugün bunlara həmişəkindən daha çox ehtiyacı var. Bu, bizi bir daha əmin edir ki, bütün işləri vaxtında görmək və yaxın perspektivdən biraz uzağa baxmaq lazımdır. Yalnız belə olan təqdirdə uğur qazanmaq mümkündür. Ona görə də əgər nəqliyyat infrastrukturuna bugün investisiya qoymağa başlasaydıq, yəqin ki, indi həmin potensiala malik olmaq üçün 10 illiklər lazım gələrdi. İndi bu növrə üzərində biz nəqliyyat tranzit imkanlarımızın həm limanların, dəmir yollarının, həm də sinergiya yaradılmasının, vahid nəqliyyat kompleksinin qurulmasının genişləndirilməsini planlaşdırırıq. Bu kompleksdə rəqəmsallaşma ilə bağlı layihələr də dəstəklənəcək. Bu məsələlərdə biz paralel istiqamətlər üzrə hərəkət edirik. Что касается транспортно-логистической сферы. Nəqliyyat logistika sahəsinə gəldikdə bugün qeyd etdi ki, hazırda dünyada məhz nəqliyyat logistika imkanlarından çıxış uğrunda mübarizə kəskinləşir. Bu, strateji sahədir. Sevindirici haldır ki, həm Qazaxıstan, həm də Azərbaycan təbii tərəfdaşlar kimi bu sahədə sıx qarşılıqlı fəaliyyət göstərirlər. Sian limanından başlayıb Qazaxıstan ərazisindən keçməklə Azərbaycana dəmir yolu marşrutu üzrə bugünkü mərasim də çox mətləblərdən xəbər verir. Bu, həqiqətən çox mühüm tədbirdir və mənim dövlət səfərim zamanı keçirildi. Buna çox şadam. Yeri gəlmişkən, qlobal internet əlaqəsinin də Azərbaycan və Xəzər üzərindən təmin olunması dünya üçün çox vacibdir. Qırmızı dənizdəki hərbi toqquşmalar zamanı qlobal əhəmiyyətli internet əlaqələrinin də zədələnməsi bu məsələni də aktuallaşdırır. Мы говорили о том, чтобы прилагать совместные усилия в области цифровизации. Biz rəqəmsallaşma, süni intellektin yaradılması, Xəzərin dibi ilə optik lif rabitə xəttinin qurulması sahələrində bircə səylər göstərilməsindən də danışdıq. Bu layihələr unikaldır. Zənnimcə, uğurlar çox da uzaqda deyil. Beləliklə, Qazaxıstan və Azərbaycan prezidentləri dünyanın demək olar ki, bütün əsas əlverişli ticarət marşrutları üzərində hərbi münaqişələrin mövcudluğu və perspektivdə daha da genişlənməsi təhlükələri fonunda orta dəhlizi hazırda ən təhlükəsiz, ən qısa və əlverişli marşrut kimi təqdim etdilər. Bundan əlavə, orta dəhliz həm də enerji və internet əlaqəsi təhlükəsizliyi marşrutu kimi də təqdim olundu. Ötən həftə Bakıda keçirilən Bakı Qlobal Forumu artıq Davos İqtisadi Forumu, Münhen Təhlükəsizlik Konferansları ilə bərabər statusa malik, iddialı, lakin daha geniş siyasi və beynəlxalq münasibətlərin fəlsəfəsinə aid mövzuları da əhatə edən bir foruma çevrilməkdədir. Müzakirə olunan mövzulardan görünür ki, Bakı Qlobal Forumu təkcə güclülərin deyil, yəni onların problemlərinin deyil, həm də orta miqyaslı və kiçik dövlətlərin və xalqların da problemlərinin müzakirə olunduğu foruma çevrilir. Hesab edirəm ki, Bakı Qlobal Forumu artıq Davos Dünya İqtisadi Forumu, Münxin Təhlükəsizlik Konferansı kimi aparıcı beynəlxalq forumlarla bir cərgədədir. İl boyunca Nizami Gəncəvi Beynəlxalq Mərkəzi qlobal gündəlikdə duran ən mühüm məsələləri dünyanın müxtəlif yerlərində qərar qəbul edənlərin diqqətinə çatdırmaq üçün böyük işlər görür. Prezident İlham Əliyev ötən il ərzində dünyadakı dəyişiklikləri dəyərləndirərkən dünyanın ötən ilkindən daha təhlükəli olduğunu dedi. Yəni, dünya təhlükələrin azalması deyil, getdikcə artması və dərinləşməsi istiqamətində hərəkət edir. Dünya sürətlə dəyişir. Əfsuslar olsun ki, yeni qeyri-sabitlik və qarşıdurma ocaqları meydana çıxır. Ötən ilin martında müzakirə etdiklərimizlə bugün müzakirə etdiklərimizi müqayisə etsək, nəzərə çarpan dəyişikliklər görərik. Burada geosiyasi dəyişikliklər baş verir. Ona görə də qlobal əhəmiyyət kəsb edən məsələləri həll etmək üçün bugün dünyanın həqiqətən də Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin üzvlərinin və iştirakçılarının təcrübəsinə, biliyinə, onların dövlət hökumət başçıları və xarici işlər nazirləri kimi təcrübəsinə ehtiyac var. Prezidentin indi təqdim edəcəyimiz fikirləri bir tərəfdən 30 il mövcud olmuş dünya düzəninin münaqişələri həll etmədiyini, əksinə gərginlikləri
konservləşdirildiyini göstərir. İkinci tərəfdən də bugün dünyanın parçalanmasının əsas səbəbini də elə ötən 30 ildəki ədalətsiz yanaşmalarda görür. Keçmiş Minsk qrupunun 28 illik fəaliyyəti ərzində nəticə sıfıra bərabər oldu. İndi biz keçmişə nəzərə salıb, 28 ilin necə keçdiyini təhlil edəndə tam əmin ola bilirik ki, Minsk qrupunun başlıca məqsədi münaqişəni həll etmək deyil, onu dondurmaq, Ermənistan işğalını əbədiləşdirmək və bizim işğalla barışmalı olduğumuzun qaçılmazlığı barədə bizimlə danışıqlar aparmaqdan ibarət olub. Belə görünür ki, 30 il mövcud olmuş ədalətsizlik üzərində qurulan dünya düzəni zəiflədikcə, Azərbaycan-Ermənistan münaqişəsində ədalət öz yerini tapmağa başlayıb. Beləliklə, münaqişənin hərbi siyasi yolla həlli faktiki olaraq göstərir ki, sülhə nail olmaq üçün bəzən hərbi variantdan istifadə edilməlidir. Və indi baş verən də məhz budur. İndi biz Ermənistanla heç vaxt olmadığımız qədər sülhə yaxınıq. Cənubi Qafqazın müstəqillik tarixində heç vaxt sülh bu qədər yaxın olmayıb. Və bu, ikinci Qarabağ müharibəsinin nəticəsidir. Bu, bizim ötən ilin sentyabrında 24 saatdan da az vaxt ərzində həyata keçirdiyimiz antiterror əməliyyatının nəticəsidir ki, Azərbaycanda separatçılığa bir dəfəlik son qoyduq və suverenliyimiz və ərazi bütövlüyümüzü bərpa etdik. Prezident Azərbaycanın Ermənistanla və aqressiv separatizmlə münaqişəni həll etdiyi modeli beynəlxalq model kimi təqdim etdi. Bu, iş növbədə haqlı olmaq beynəlxalq hüquqdan çıxış etməkdir. Yəni, münaqişədə olan hər iki tərəf beynəlxalq hüquqdan çıxış edərsə, əvvələ münaqişə olmaz. Başqa tərəfdən, əgər münaqişə varsa, indi ondan çıxış yolu yalnız beynəlxalq hüquqdur. İkincisi, aparıcı güclərin ədalət və beynəlxalq hüquqdan çıxış etməsi və buna uyğun hərəkət etməsidir, münaqişələri dondurması deyil. Yox, əgər tərəflərdən biri beynəlxalq hüququ davamlı pozursa, üstəgəl danışıqlardan qaçırsa, gücə arxalanırsa, belə olan halda hərbi siyasi həll yolu qaçılmazdır və dünya buna səbrlə yanaşmalıdır. Hərbi siyasi gücün tətbiqi Azərbaycanın riayət etdiyi kimi beynəlxalq normalar çərçivəsində olmalı, hərbi siyasi gücün tətbiqi legitim olmalıdır. Güc tətbiqi Azərbaycanın təcrübəsində olduğu kimi mülki vətəndaşlara və obyektlərə zərər vurmamalı, müstəsna olaraq hərbi obyektləri hədəf götürməlidir. Ədalətin bərpasından dərhal sonra beynəlxalq hüquq normalarına uyğun sülh müqaviləsi təklif edilməlidir. Bu prinsiplər Azərbaycanın tətbiq etdiyi münaqişəni həll etmək və hamıya sərfəli olan sülhü bərpa modelidir. Prezident bu modeli dünyanın hazırki durumunda beynəlxalq model olaraq qəbul olunmasını təklif etdi. Məhz buna görə son 3-4 il ərzində Azərbaycanda baş verənlərin təkcə lokal xarakter daşıyan bir məsələ olmadığını deyirəm. Bunun artıq çox müsbət təsiri var və söhbət təkcə Cənubi Qafqazdakı vəziyyətdən getmir. Hesab edirəm ki, bu həll olunmayan kimi görünən münaqişələrin həlli üçün bir model olaraq istifadə edilə bilər. Lakin ən başlıca məsələ əlbəttə ki, beynəlxalq hüququn alilik prinsipinin tətbiq olunmasıdır. Beynəlxalq hüquq normaları bizim tərəfimizdə idi. Azərbaycan qeyri-qanuni işğala, etnik təmizləməyə və soyqırıma məruz qalmışdır. Bütün bunlar hamıya yaxşı məlum olan tarixi faktlardır. Biz ədaləti və beynəlxalq hüququ özümüz bərpa etdik. Bizə heç kəs kömək etmədi. Biz bunu özümüz etdik. Biz güclü siyasi iradə və eyni zamanda potensialı nümayiş etdirdik. Çünki güclü hərbi potensial və xalqın birliyi olmasa, yalnız güclü siyasi iradə uğura aparmayacaq. Beləliklə, bütün amillərin vəhdəti, iqtisadi imkanlarımız,
maliyyə imkanlarımız, müdafiə potensialımız, hərbi quruluşlarımızın təlimi, Birləşmiş Millətlər Təşkilatı, ATƏT, Qoşulmama Hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı və digərləri kimi bütün aparıcı beynəlxalq təşkilatların dəstəkləmələri Azərbaycanın ərazi bütövlüyü ilə bağlı mövqeyini tam dəstəkləyirdi və bu, aktiv və proaktiv xarici siyasətin yürülməsinə imkan verdi. 2018-ci ildə münaqişəsini sülh yolu ilə həll etmək üçün imkan var idi, amma Ermənistan vəziyyəti düzgün qiymətləndirmədi və səhv yol tutdu. 2020-ci ildə savaş oldu. Son 3-4 il ərzində, yəni 2020-ci ilin noyabrından 23-cü ilin sentyabrında da sülhə nail olmaq imkanı var idi, yenə Ermənistan səhv mövqə tutdu. Prezident hazırki mərhələni sülhə ən yaxın mərhələ kimi dəyərləndirdi. İndi isə Qarabağ məsələsi öz həllini tapıbdır. Biz sülhə çox yaxınıq. Bu bizim düşüncəmizdir və Azərbaycan sülh prosesini davam etdirməyə hazırdır. Hər iki ölkənin xarici işlər nazirləri səviyyəsində görüşlər artıq bərpa olunub və indi biz düşünürük ki, sülhə nail olmaq mümkündür. Biz bunu istəyirik, biz tarixi ədaləti və beynəlxalq hüququ bərpa etmişik və indi regionda düşmənçiliyə son qoymağın vaxtı. Azərbaycan Prezidentinin bu bəyanatı anti-Azərbaycan elementləri ölkəmizə qarşı planlar qurmaqda argumentsizləşdirir. Məhz Fransa saxta Azərbaycan təhlükəsi şüarı ilə, anti-Azərbaycan şüarı ilə Avropanı səfərbər etməyə çalışır. Azərbaycan Prezidentinin bu bəyanatı onları təşsilah etdi. İndi Ermənistan yenə silahlanmaya davam edərsə və bu işdə qırmızı xətləri keçərsə, bu artıq Yerevanın sülh istəməməsi anlamına gələcək. Hər kəsin aldığı silahlar onun hərbi siyasi niyyətlərini açıq-aşkar göstərir. Bunu gizlətmək mümkün deyil. Azərbaycan Prezidentinin bəyan etdiyi növbəti fikirlər isə Fransanın mədəni abidələrə qarşı vandalizm aktını rəsmi səviyyədə, həm milli, həm də Evian meriyası səviyyəsində rəsmən dəstəkləməsi və vandalizmin rəsmi siyasətə çevrilməsinin ifşasıdır. Dövlət başçısı beynəlxalq forumda Fransanın rəsmi dövlət qurumlarının mədəni abidəyə qarşı vandalizm aktının qarşısını almamaqda, nəticələrini aradan qaldırmamaqda və abidənin təhqiramiz formada saxlayaraq nümayiş etdirməkdə nəhayət praktik olaraq abidənin ləğv edilməsinə təhrik etməkdə ittiham etdi. Əslində, bu məsələ BMT-nin, AŞBA-nın müvafiq qurumlarında müzakirə olunmalı məsələdir. Vandalizm bir ölkənin rəsmi siyasətinə çevrilirsə, bu artıq ilk növbədə Fransa üçün, daha sonra Avropa və nəhayət dünya üçün ciddi təhlükə, təhdid mənbəyidir. Hitlerizm də yenicə təşəkkül tapıb, kitabları yandıranda, başqa xalqları və dinləri təqib edəndə, ona belə sakit, dözümlü yanaşmışdılar. Fransada Azərbaycanın şəhərlərinin biri ilə qardaşlaşmış Evian şəhərində vandalizm aktı baş verdi. Azərbaycan şairəsi Natəvanın heykəli vandalizmə məruz qaldı. Sizə həmin heykəli üzərindəki qırmızı boyanı və heykəlin qırılmış burnunu təsvir edən şəkilləri göstərmək istəyirəm. Bu hadisə Fransada baş verdi və buna səbəb BMT Təhlükəsiz Şurası və Avropa İttifaqında Azərbaycanı cəzalandırmaq cəhdlərinin uğursuz olması idi. Bu hadisədən sonra hakimiyyət orqanları boyanı yumaq və heykəli bərpa etmək əvəzinə onu sadəcə bir parçaya büktülər və heykəl belə bükülmüş vəziyyətdə bir və ya iki ay qaldı.
Vandalizmi dayandırmaqla bağlı bu ölkədəki səfirliyimiz və digər kanallarla Fransa hakimiyyət orqanlarına və Evian şəhərinin meriyasına müraciətlər edildi. Çünki heykəlin belə bükülmüş vəziyyətdə saxlanılması və hətta bu boyanın belə yuyulmasına cəhdin edilməməsi özü vandalizm aktı idi. Nə Fransa hükümeti, nə də Evian meriyasının rəsmiləri tərəfindən buna heç bir reaksiya verilmədi. Martın 15-də Baş Nazir Əli Əsədov Milli Məclisdə hökumətin illik hesabatını təqdim etdi. Baş Nazirin hesabatından görünür ki, makroiqtisadi sabitlik ötən il ərzində qorunub saxlanıb və ümumi daxili məhsul 1,1% artıb. Orta illik inflyasiya 8,8% olduğu halda minimum pensiya 16,7%, orta pensiya məbləği 16,5% artıb. Yəni, bu artımlar inflyasiyanın artım tempini üstələyib. Minimum əmək haqları isə 15% artırılaraq 300 manatdan 345 manata çatdırılıb. Dövlət büdcəsindən maliyyələşən bir sıra təşkilatlarda çalışan 700 min nəfər işçinin əmək haqqı orta hesabla 15% artırılıb. Ən mühüm nəticələrdən biri qlobal inflyasiya təzyiqləri fonunda inflyasiyanın dayandırılması və aşağı salınması olub. 2023-cü ildə əldə olunmuş müsbət makroiqtisadi göstəricilərdən biri olan inflyasiya, xarici və daxili amillərin, o cümlədən həyata keçirilən anti-inflyasiya siyasətinin təsirindən azalmışdır. Hökumət tərəfindən həyata keçirilən anti-inflyasiya tədbirləri, valyuta bazarında tarazlığın qorunması, məzənnə sabitliyin idxal inflyasiyasına azaldıcı təsiri, qəbul edilmiş büdcə qaydasının parametrləri və monetar siyasətin qərarları inflyasiya təzyiqini yumşaltmışdır. Nazirlər Kabinetində inflyasiya prosesinin və onun səbəblərinin araşdırılması və təhlili istiqamətində inflyasiya və qiymət monitoringi üzrə işçi qrup yaradılmışdır. Qiymət formalaşması nöqtələrində qiymətlərin artım dinamikasını izləməyə, vaxtında və çevik müdaxilə etməyə imkan verən qiymət izləmə tədbirləri sistemi yaradılmışdır. Həyata keçirilən tədbirlər nəticəsində 2023-cü ildə orta illik inflyasiya bir rəqəmli səviyyəsində 8,8% nail olunmuşdur. İllik inflyasiya isə 2,1% təşkil etmişdir. İnflyasiyanın qarşısının alınmasının ən vacib amillərindən biri isə ərzaq məhsulları ilə özünü təminatın gücləndirilməsidir. Ölkədə ərzaq təhlükəsizliyin təmin edilməsi, əsas ərzaq məhsulları ilə özünü təmin etmə səviyyəsinin yüksəldilməsi, İdxaldan asılılığın səviyyəsinin azaldılması hökumətin gündəliyində duran əsas vəzifələrdən biridir. Kənd təsərrüfatı məhsulları istehsalçılarına maliyyə dəstəyi olaraq ərzaq təhlükəsizliyin təmin edilməsi üçün 478 milyon manat vəsait ayrılmışdır. 1 yanvar 2024-cü ildən kənd təsərrüfatı sahəsi üzrə vergi güzəştlərinin vaxtı daha 3 il müddətinə uzadılmışdır. Deputatları narahat edən pay torpaqları üzərində mülkiyyət hüquqlarının rəsmiləşdirilməsi üzrə problemlərin həlli ilə bağlı mülkiyyət sənədləri almayan vətəndaşlardan 53.516 nəfərin müraciəti daxil olmuşdur ki, onlardan da 47.509 müraciət üzrə dövlət qeydiyyatı aparılmış və mülkiyyət sənədləri verilmişdir. Bu, təxminən müraciət edənlərin 90%-dir. Kənd təsərrüfatı və ərzaq təhlükəsizliyi üçün vacib olan su problemlərinin həlli hökumət qarşısında duran ən ciddi vəzifələrdən biridir.
baş nazir 2024-cü ilin prioritet istiqamətləri haqqında məlumat verdi. Yəni hökumətin hansı prioritetləri olacaq? Bunlar müasir ordu quruculuğu prosesi və milli təhlükəsizlik potensialının artırılması, dövlət büdcəsində artırılması da dövlət büdcəsində ən böyük xərclər növbəti illərdə də hərbi xərclər olacaq. Qarabağ və Şərqi Zəngəzurun bərpası da prioritetlər sırasındadır. İqtisadi sahədə aparılacaq islahatlar çərçivəsində sağlam rəqabətə əsaslanan, şəffaf və sağlam biznesin inkişafı ilə bağlı zəruri addımlar atılacaqdır. Məhz rəqabət məcəlləsinin qəbul olunması və dövlət özəl tərəfdaşlığın təşviqi iqtisadi artımın sürətlənməsinə əlavə zəmin yaradacaqdır. Eyni zamanda Cənab Prezidentin sərəncamı ilə 8 dövlət müəssisəsinə özəl investisiyaların cəlb edilməsi bu prosesa əlavə təkan verəcəkdir. Ölkədə pul və kapital bazarının inkişafının dəstəklənməsi, qiymətli kağızlar bazarında investisiyaların cəlb ediciliyinin artırılması və ümumən investisiya aktivliyinin yüksəldilməsi istiqamətində zəruri işlər davam etdiriləcəkdir. Büdcə xərclərinin səmərəliliyinin qiymətləndirilməsi, orta müddətli xərclər çərçivəsinin əhatə dairəsinin genişləndirilməsi və nəticə əsaslı büdcə mexanizmına keçidlə bağlı islahatlar sürətləndiriləcəkdir. Cənab Prezidentin hökumət qarşısında qoyduğu əsas vəzifələrdən biri də yüksək rəqabətli insan kapitalının formalaşdırmaqdır. Dünyada gedən geosiyasi proseslar ölkəmizin nəqliyyat infrastrukturuna olan ehtiyacı daha da artıracaq. Bu sahədə qəbul olunmuş proqramlar Azərbaycanın tranzit logistika potensialının genişləndirməsinə və tranzit yük daşımalarının təşviqinə imkan verəcəkdir. Cənab Prezidentin hökumət qarşısında qoyduğu hədəflərdən biri də 2030-cu ilin sonuna dək Azərbaycanda 5000 megavata yaxın bərpa olunan enerji istehsalına nail olmaqdır. Ötən həftənin sonunda region üçün çox mühüm hadisə baş verdi. Azərbaycan, Gürcüstan və Türkiyə Xarici İşlər Nazirləri 9-cu üçtərəfli görüşün Bakı bəyannaməsini imzaladılar. Bəyannamənin məhz indi imzalanması Cənubi Qafqazda marağı olan və regionla əlaqələrə malik ölkələrə ciddi bir ismarıcdır. Bəyannamədə dövlətlərin bir-birinin suverenliyinə, ərazi bütövlüyünü və sərhədlərinin toxunulmazlığına dəstəyi təkrarlanır. Dövlət sərhədləri daxilində Azərbaycanın suverenliyinin və ərazi bütövlüyünün tam bərpası alqışlanır. Azərbaycan və Ermənistan arasında bir-birinin suverenliyinin, ərazi bütövlüyünün və sərhədlərinin toxunulmazlığının qarşılıqlı tanınması və onlara hörmət əsasında münasibətlərin normallaşmasına öz dəstəklərini bir daha təsdiq edir. Münasibətlərin tezliklə qurulmasının regional sabitliyə və təhlükəsizliyə mühüm töhfə verəcəyindən və regionun əməkdaşlıq potensialının tam reallaşmasına yol açacağından əmin olduqlarını bildirir və bununla əlaqədar Gürcüstan və Türkiyənin region ölkələri kimi müsbət rolunu qeyd edirlər. Bəyannamə Gürcüstanın da ərazi bütövlüyünün təmin edilməsinin zərurliyini vurğulamaqla bu üç ölkənin, Türkiyə, Gürcüstan və Azərbaycanın Cənubi Qafqazda təhlükəsizliyin baza prinsiplərini necə gördüklərini və bu məsələdə həmrəliklərini bir daha elan etmiş oldular. Bu, Fransa və Ermənistana da bir ismarışdır ki, Türkiyə, Gürcüstan və Azərbaycan Cənubi Qafqazda bir təhlükəsizlik və iqtisadi birlik formalaşdırıblar. Təhlükəsizliklərini də bircə təmin etmək niyyətindədirlər və regiona kənar və qeyri-konstruktiv müdaxilənin qarşısı alınacaq. Bəyannamə nümayiş etdirir ki, regionda ifrat silahlanma üçün heç bir təhlükəsizlik səbəbi yoxdur. Bəyannamə habelə nümayiş etdirir ki,
Bu üç ölkənin təhlükəsizlik və siyasi birliyinin təməlində neft və qaz kəmərləri, beynəlxalq dəmir yolu, yaşıl enerji ixracı və qarşılıqlı investisiyalar kimi möhkəm iqtisadi baza dayanır. Bu bəyannamə Ermənistana da bir dəvət istismarıcı kimi də qəbul oluna bilər ki, bu birlikdə həm təhlükəsizlik var, həm iqtisadi inkişaf, həm də qlobal layihələrdə iştirak var. Bu hadisə həm də dünyaya bir ismarışdır ki, Türkiyə, Azərbaycan və Gürcistan Cənubi Qafqazda ədalət prinsipləri əsasında sabitliyə öz töhfələrini verməklə eyni zamanda qlobal ticarət üçün əlverişli nəqliyyat dəhlizini də, təhlükəsiz bir nəqliyyat dəhlizini də təmin edirlər. Belə, bu həftəlik bu qədər. Sağ olun, növbəti görüşədək.